Azobunoshlar, bugun 4 oktyabr sanasi, tabriklarimiz o'zgacha bo'ladi. Chiqib tabriklasangizlar bugun Danazab akamizni, Nizomiddin og'alarimizni turmush qurganlarini rahbarasi 23 yil bo'lib ketgan, ya'ni shu to'ylarini 23 yil bo'lgan munosabat bilan farzandlari, akalarini, opalarini xursand qilacaklar, ya'ni o'g'li mashhurlik do'stimizni nomidan qalabarsa tashkilotchiga endi kerak emas, ular uchun albatta bon taraf xizori deyim bo'lgan ekanlar. Ruxshon akamni nomidan tabriklaymiz, qalabarsa Mustafa akamni nomidan tabriklab xursand qilamiz. Yaxshi kunlari o'zlari bilmaydi. Umuman kutmayanlar, mehmonlar ham yo'q, shu kutilmagan tarzda kirib boramiz. Guvohligimizda surpriz atamiz. To'ylarimiz bo'lgan 23 yillik bilan tabriklab chiqamiz. Qalabarsa xizina do'stimiz Mashhurbek, Mustafa akam, Ruxshon xola xayrlanib turibdilar. Girishdan bizlarning taassurotlarini bilib olamiz. Ayting, nechta o'tiribsiz? Kattan kutib edingizlar bugun. Tabriklab qo'ysangiz bo'ladi, na kamerada ertangi ko'radilar, xudo xolasiz. Ayting. Ayting, ayting. Ashurbek ayting. Ashamiz, opamiz, baxtimizga sog' bo'lsinlar. Na bugun 23 yil bo'ldi. Chumish to'ylarimni, oltin to'ylarimni yetib o'tib nasib etsin. Shundan 100 yillik anamni salob o'tiramiz. Tabriklaymiz. Opa aka. Yaxshi ko'ramiz sizlarni. Shu og'amga gap bilan qo'shilaman. Anam bilan otam uchun yurakdan tabriklayman. Ularning oltin to'ylarini, kumush to'ylarini inshaalloh o'tirish yana tezbesi bilan zo'r atib inshaalloh. Xudo xolasa, rahbaras 2 yil qoldang. Kumush to'ylarini. Xudo xolasa shu niyat etamiz. Kumush to'ylarini bizdan. Sizni yaxshi ko'raman. Ikkinchi opamni ko'ramiz. Tabriklayman. Xudo xolasa 2 yildan keyin kumush to'ylarimdan davrani bundanda keyin olib yaxshi bir to'yxonada yubileylarni o'tkazib o'tirish nasib etsin. Kumush to'ylarimdan, oltin to'ylarimdan ham gap xizmat etadi. Tabriklab chiqamiz. Ming gapni yana bir marta ko'rgan yaxshi surpriz bizaldimizda bo'ladi. Boshimiz qarab ketdi kesin. Assalomu alaykum, hurmatli aziz mehmonjonlar, hurmatli og'alar, Munis Mo'tabar opa, singillar, onajonlar, hammalaringizga xayrli kech. Sizlarni bezovta qilmadikmi? So'rashim kirib kelaverdik. Bugun shunday yaxshi kun ekan, eshitishimiz bo'yicha Nizomiddin aka, Dilnoza aka, turmush qurganlaringizga rahbarasa 23 yil bo'libdi. 23 yillik to'ylaringiz bilan tabriklash uchun kelganmiz. Bir qarsaklaringiz bo'lsa tabriklab qolamiz. İlahım, 2 yıldan keyin kümüş toylarınızı, ana keyin altın toylarınızdan görüş nasip etsin. Farzatlarınız ben bir yete tebrikle oturalım. Ömürler uzak olsun. Farzatlarınız vakti kemanını görünler, yüze girinler. Vaktimize anacalarımız, yakınlarınız sağ olsun. Cigerleriniz sağ olsun. Şimdi bayramdan köpüsünü görüp oturdaysınız. Hayatınız şimdi tortladığın çıraylı, güllediğin çıraylı bu mazalı bu bölgesinde kalanız. Merhamet. Tortlu üstündeki sihirli şemcirek lanfifler arzu niyetleri de aytasılar. Kale merhaba. Zaman dinala, Dunazar ki, kütüva dizler mi, oyla ver dizler. Sıra oylamadan da. Ver devam olsun. Hayatınızda şimdi sürprizle köp olsun. Bugün sizlerin tebrikler için şu farzatlarınızın almından geldik. Birinci geldi. Mashhurbek o'g'limizning, do'stimizning nomidan, izlaridan Mustafa akamning nomidan, keliningiz emas, qizingiz Ruxshona xonimning nomidan tashkilotchi alohida shular nomidan tabriklayman sizlarni. Rahmat. Yaxshi kunlaringiz bilan. Rahmat. Bayramlaringiz bilan. Rahmat. Kunni bayramlar kelib sizlarga. Shu ahdlaringiz, to'ylaringizdan boshlab turgaysizlar. Ömrlaringiz uzoq bo'lsin, tanajonlaringiz sog' bo'lsin. Her bir günleriniz bayram olsun. Köngüllerinizden ne iki dilekleriniz bulsun. Hemen sana erişip oturduysalar. Eyvah eyvah.
yıldan keyin aytib o'tganimdek kumush to'ylaringizda katta bir to'yxonada sizni bar tabriklab o'tiraman. Xudo xolasa. Janajonlaringiz sog' bo'lsin. Baxtingiz shu jigarlaringiz sog' bo'lsin. Umrlar uzoq bo'lsin deb qolamiz. Men kiraverishimda Mashhurbek jo'ram bilan, Mustafa ukam bilan, Oqshonaxon bilan gaplashtirdim. Men so'radim bulardan. Kirgandan keyin sizlar bilan tabriklayman. Nechik tanib bilasiz? Deb so'ram vaqtimda Oqshon aytdiki, bugun meni ikkinchi onam. Meni eng yaqin sirdoshim. Anamni yaxshi kuni, otamni yaxshi kunlari bizga tabriklayajakmiz. Xovos qilamiz. Lahim bizlar ham shunday kunlarga erishib o'tiraymiz. Rahmat aytchakman men. Shuning turmush o'rtog'im dunyoga keltirib berganlar uchun. Sağ olsunlar. Umrlar uzoq bo'lsin. Baxtli saodatli bo'lib o'tirsinlar deydilar. Sizlarni yurakdan Oqshona tabrikladi. Qolaversa, Mashhurbek rahmat aytdilar. Mustafa rahmat aytdilar. Bizni dunyoga keltirganlaringiz uchun. 2001 yılda Ekem ve Apam turmuş kurban. Kendimize dünyaya geldik. Ekem, Apam bize hani bir Ekem'i göz kette etti. Hiç kimden kendi olmadı. Hayatın güzel güllerini gördük. Ondan ki hem kendi olmaz. Çünkü Ekem deyin, Apam deyin, Enem deyin bir bakan insan dünyada yok. Hem bana Ekesi, hem bana Apası özü için yakışı, hem bana Ekesi'nin Apası'nı yakışı görür. Bize canımızdan artık yakışı görürüz. Şimdi Ekem'iz bağlıkında, şimdi Apam'ız bağlıkında fakırlanamız. Allah'ımıza min şükür etmemiz ki şimdi kişini, şimdi iyonlu farzatına geldiğimizden akıllanamız dedi. Bizim hayatımız mabaynıda ne demek ki erişken bulsak şu ekemiz bunu afamız duaları nasıl erişti? Bu da hoklasa bundan hem kette mertebe erişemiz bundan ya fakat yine şu ekem bin afamın enemini yakınlarım uğurlar bulan dediler. Allah'ı da sizlerin bugünkü beyran buna verce farzatlarınız kala varsa gelirleriz cüretten tabrik ederler. Tabriklab qolamiz. Yaxshi, yaxshi kunlaringiz bilan. Fursat bersangizda endi bu she'r o'qib beramiz. Bu she'rdagi misralar farzandlaringizni yuraklarini eng tubunda joylashib o'tgan so'zlar ekan. Ularga aytaman cheksiz rahmatim. Ularga bag'ishida umrim xizmatim. Men uchun eng ulug' ushbu insonlar Otam devletimdir, onam cennetim. Dünyadaki en pak kalp sahibi bu otam. En gamhor, mehribon insan bu onam. Ular bor buradan ayting nimam kim? Otam devletimdir, onam cennetim. Şunaqa mehirli otam gözleri, şunaqa sehirli onam sözleri bir suyup ketaman. Suygani sar. Atacanım devletimdir, ona girem cennetim. Tebrikler kanalımız. Hoş geldiniz, vaktine sağ olun. İndi az mihmallar, bize tebrikledik. İndi üzerinden tebrik işlemiz. Farzatların gelsin. Birinci yılda Mashhur Bek tebrikler koyardılar. Merhaba. Eşe yapma, sizden yakışık göremez. İlahim şimdi dinlenen çöpsünü göreyimiz. Yüzü yok, lan dışarıda batırsın, nasip etsin. Rahmet. Kuvarınıza sağ olun, bu ayısla. Rahmet. Sen yakışı göreme. Kuvar. Rahmet. Mustafa. Eke, apa, tebrikleme. Gümüş inelerinden, altın inelerinden tebrikle batır benim az ilahim. Baktığımızda sağ sana cüreyizde. İki hafı var sizden yakışık yor ama. Ben bana atam tebrikliyim. Gümüş toylarında, altın toylarında şimdi ettirip nişanla oturuş nasip etsin. Tebrikliyim ben atayım. Ben sizden yakışık yor. Yo'q, yo'q.
Təbrik edirəm, ümrə uzaq olsun. Ən yaşasın, Allah Xudayım. Həm ağam, nə ki, masad mövzusu yetiyib oturur, Allah Xudayım, mən nədir? Artıq, çoruna batıb oturub, çorudan batıb oturmaq nəsibdir. Həmmə bağlı olsun, meydandakilə, üşöydəkilə, həmməsiz qarşıqam. Ümrə uzaq olsun. Rəhmət, baxdığınızda sağ olun, nə olun? Təbrikli mən, yenə tuva buğan görəkən, şöyünə bağına etkəndik, kümüş tölərə, arşı tölərə həm görüb oturalı, iş qalıb, kəmində bir güzib görüb otur həm dəli, dəxalasa, baxlıb olunla, yenə artıq gördük, çoğlıqan baxıb otur, baxdığımız aflam sağ olsun, ağırlə sağ olsun, vallar, artıqla həmə sağ salamət yürüsün, bu dəxalasa, təbrikli mən, həmə. Rəhmət, rəhmət. Kim Zəmət deyin, qızım dinləsa bir gün. Toylarınızı boğanına 23 yıl oldu, xudayım. Kümüş toylarınızı, altın toylarınızı bəzi oturqayımız. Şunda axtı çoğuluqlarını sağanını bilməyin oturqayısla. Almıraq balamdan böyləndirib, ondan amaldı. Nə o hekimiyyət, zəhif olsa əmələ aşsın, ömrəniz uzaq olsun. İşləriniz gəlişə verin, xudayım, sağ ürəyisə. Yeməkçilik bilən təbrik edirəm. Gümüş altın toylarınızdan şümmət təbrikə oturuş nəsib etdi. Yüzlüklərini görərinə. Qamaratdan toylarından xudayım sağ salamət yüzlüklərini. Çoluklarını bakıb həm mağaq, həm mən sağ olun. Təbrik edirəm, yenə bilmək. Rəhmət, rəhmət. Əsələləyəkim. Ənə şübh bir əcəib insanlar, mixmallar. Bugün ənə şübh qudalarım üyündə kətdə toy, kətdə təntənə desəmən buladı bu. Gəvərənəmini 23 il aldın ki, arzularını üşəli gəlmək bir günü. Ənə hazır şu gün bilən məsələn üçün qaldırmadan təbrikləyəm. Şu qudalarımı dəb bilməyəm haqqaqdan, özümünü ağayınım deyim, dinazanı, sinirimi görəməm. Hazır qızım haqqan deyim, haqqaqdanam. Qız bala talaqmanı taşı atılan yerə barıb düşədi. Qızım haqqaqdan düşkən yerə də oxşu deyəkən, qayınla gəlin tuprağa bir yerdə alınqan deyən deyim. İkisini oxşaş qararları var idi. Aytadı ki, insan dünyaya gəlibdi ki, fərzəndi, oğul bala fərzəndi, ən birinci yaxdırqan insanı onu anəsib ola deyəkən. Şü üçün, şu 18 yaşdamı, 20 yaşdamı qaça özünə bir cüft izləyən vaxtında şundi qız izləyəkən ki, öz anasında var qırralarımı, xüsusiyyətlərimi şuna oxşaman qızını izləb tapıb, bəri bir şun bilə durmuş qura deyəkən. Elə şundin məşğurbik oğluma minə xürmət ətib, Mustafa oğlum, Ruxşana qızla minə atanəni Şun deyə ətib, xürmət ətib, tutublaram getdə rəxmət. Gəmərənə, siz şun deyin əcaib fərzətləni tərbiyələyənsiz. Siz nəm təbrikləyəm, şun deyə əcaib gün biləyiş öldə vərçə yürəkinizə yaqqan fərzətləriniz yanınızda, gəlinləriniz, artıq çoluqlarınız yanınızda. Şirinənə, yine siz nəm təbrikləyəm, yine axtıqlarını, çoluqlarını, qarab bax, oturubsa. Həməyinizə sağlıq, salamətlik diləyəm. Şu qudam dəmi mən, özüm ağaynım deyim, zəmən deyim, vaxtlı ömür keçirişləriniz diləyəm. Köyü yıllar üçün deyəcək, bazı balmaq qanınız deyik ki, altın toyu, kömüş toyuların həməsini bir gəlikdə dövrəm ki, yəni təbriklə qoturuşmaya istəyirəsin. Yenə bir var təbrikləyəm. Rəhəm. Səma, təbrikləyəm, toy bulay gülləriniz bilə. Nadirəsiz. Axtlı bulaysa, xudayım. Nəyək, arzum ikləyiniz və soruya bax. Üzü zətim. Allah, baxdına, sağ ama yüz yetsin. Rəhmət, sağ ama. Rəhmət, sağ ama. Rəhmət, sağ ama. Rəhmət, sağ ama. Şimdi bir təbrik verdiyiniz. Bildirgən tələkləyinizəm, əziz cavad bulsun. Əziz başı zaman bulsun, qudaşılıqlar minginçilik olsun. Vardı geldi, üzülməsin. Həmişə yaxşı ilə də şünəb dilək bildirib oturur yəsiləb ki. Sağ olun, tamamdır. Qadam bəy ağamızda söz verəmiz. Marxama. Ağar bəyə təbrikli mən. Nəşi 23 yıl qoqdu. Yəni, şu kümüş, altın toylanan sıra oturma, şundan təbrikli oturalı. Bizə ələn nəsib etsin? Yələk. Yəmişə sağ sana hüya istə. Yələk. Yələk. Yələk.
Kim təbrik edir? Maxam. Anadır ha. Kim? Leyla mı? Bir ne zaman təbrik edirəm sizləri. Yenə 100 il bir yer baxtlı, sadətli yaşamaq nəsib etdi Xudayım. Vallarınızı, axdır çoluqlarınızı axtına, taxtına süyənə bir yer istə Xudayım. Həmişə sağ sələməti bir yer istə oynaq gülüb. Təbrik edirəm yenə bir mərtəb. Rahmat. Maxam. Gəniz amağa, təbrik edirəm, tırnaz bu an gün bələ. Ama hazır kıdayım, baxılı bol yaşayısla. Təbrik edirəm. Rahmat. Hamı təbrikat oldu, hain. İndi sözünü bugün gecənin başqa xramlarına versək. Birinci gəldə Dünya Zabikə sizə verəmiz. Ana ki, axır ki sözünə vətdi, nə zaman deyirəm, üzvizə boladı. Şu işləni təşkil etkən fərzətlərinizə, yerininizə, həm məmməyə bir rəhmət deyən sözlərə aytasız. Maxam. Rəhmət, bizə hürmət edib gəlib sizlə həmməyin sağ salamət bu qayısılə. Sizlərəm yetir, yeyqim Nazı, Nadirə, Leyla, Hüküm, Ruşana, Qizim, Baxdı bu qayısılə Xudayım, rəhmət. Məşğul bəq oğlum, Halmırat oğlum, Ruşana, Qizimə rəhmət. Sağ salamət yürüyək sizlə. Rəhmət. Şu işlərin təşkilləşdirə, bir an balla gəliyə həmmə yuğurub yurtub. Sürpriz etdiyinizə rəhmət. Vaxtımız apağın baxınlərə məhəmmə sağ olsun. Yetmələrəm yetirsin. Kəttə rəhmət əməyinizə. Kamerəçi, tamam, kəttə rəhmət. İşlərinə ahmət. Rəhmət, kəttə. Rəhmət, nəcəmət günə rəhmət. Sağ olun, vaxtlı olun. Müllər üzək olsun. Hayatınız güllədən, çıraylı olsun da qalamız. Yüzünüz külgüdən, çihrəngiz təbəssümdən əriməsin. Həmmə havas külgüdik. Aylar olub, şu ərzətləyiz vaxt kəmanını görüb, vaxtımıza şu anacallarımız sağ olsun, gevərənəm sağ olsun, şu anadanda yerdə ötkən atalarımızını, vaalarımızını, ruhramallar hər doyum şad budur, ərzətlərində loçukur, loçukur vətkən olsun, dəb qələmiz. Bəyrəmləriniz mələq olsun, deyimiz. Təbrik edib qələmiz. Məqamələk olmalı, indi bir tort kəsəsiz, ərzətləri zil, Tomaz ətdə apan biləyəkən, bir-birlərinin qollarını uçlar, tort kəsib qoysalar, cüdyəyəm kursan qolamız dədilər, məqamələk sizlər üçün. Qana hara zəcə qoşlasılı üçün buladır, marxamad. Yeah.
Thank you.